Mən əsgər Ramizli Rüstəm və əsgər yoldaşlarımın adından Türkiyənin Xarici İşlər Naziri çox hörmətli Məvlud Çavuşoğlu bəyə öz təşəkkürümü bildirirəm. Ona görə ki, cənab nazir, siz həmişə Azərbaycanın haqqı davasında Azərbaycanın yanında oldunuz. Türkün birliyini, bərabərliyini bütün dünyaya göstərdiniz. Və sizin dediyiniz kimi can Azərbaycana, canımız fədər şuarlarıyla, sözləriyle bizə dəstək oldunuz. Cənab nazir, mən və əsgər yoldaşlarım sizinlə fəxr edirik. Yaşasın Türkiyə-Azərbaycan qardaşlığı. Qarabağ Azərbaycandır! Mən Elman Əzizov, bir Azərbaycan gənci olaraq Türkiyənin Xarici İşlər Naziri, çox hörmətli Mevlud Çavuşoğlu bəyə təşəkkür edirəm. Ona görə ki, Azərbaycanın haqlı davasında hər zaman Azərbaycanın yanında oldu. Türkün birliyini, bərabərliyini dünyaya göstərdi. Canan nazir, sizinlə fəxr edirik, gurur duyuruq. Yaşasın Türkiyə-Azərbaycan qardaşlığı. Bir millət, iki devlet. Azərbaycan-Türkiyə. Cənab Xarici İşlər Naziri Mevlud Çavuşoğlu, Azərbaycana olan sevgi və dəstəyinizi hər zaman hiss etdik. Son yaşamış olduğumuz Qarabağ Savaşında, Azərbaycanın haqq-ədalət yürüşündə bunun bir daha şahidi oldu. Canımız Azərbaycandan kardeş Türkiyəyə bir qazi qız olaraq selam və sevgilərimi göndərirəm. Hörmətli nazir Mevlud Çavuşoğlu, Türkiyənin beynəlxalq ictimaiyyəti Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində ədalətli mövqe nümayiş etdirməyə çağırmağınız, ikili standartların yaratdığı problemi aradan qaldırmağa çağırmağınız günümüzün reallığıdır.